Hər kəsə salam olsun. Bu gün sizlərlə İspan dilində saylarla tanış olacağıq. Numerales, cardinales və ordinales. İspan dilində də saylar Azərbaycan dilində olduğu kimi miqdar və sıra sayları olaraq iki hissəyə ayrılır. Gəlin qaydalarımıza baxaq. Números cardinales. Miqdar saylarımız. Los cardinales que son la serie de los números se usan por ejemplo para expresar el precio, el peso, la distancia, la medida, la hora y los días del mes. İspan dilində nə zaman miqdar saylarından istifadə edirik? Qiymət bildirəndə, çəki bildirəndə, məsafə bildirəndə, ölçü, saat və ayın günlərinə dədikdə İspan dilində miqdar saylarından istifadə edirik. Məsələn, aşağıdakı nümunələrə baxaq. Bale quinientas pesetas. 500 peseta yadir. Qiyməti 500 pesetadır. Peseta İspaniyada əvvəl istifadə olunan pul vahididir. Pesa cincuenty dos kilos. Çəkisi 52 kq-dır. Mi pueblo y el tuyo están a 60 kilómetros. Mənim və sənin kəndin arasında 60 kilometr var. 1,8 m 25 sm. 6 metr 15 santimetrdir. Son las diez de la noche. Gecə saat 10-dur. Hoy es 12 yes, de septiembre. Bu gün sentyabrın 19-udur. 2 nömrəli qaydamız. Ona pier dela o delante de un nombre masculino singular i cambiela o en a delante de un nombre femenino. İspan dilində saylarımız uno, dos, tres, cuatro, cinco buardazlıqla davam edir və bir rəqəmimiz, bir sayımız uno olaraq düzəlir. Ancaq uno özündən sonra iki cinsində təkdə isim gələrsə uno-nun o su düşür. Altda verilən nümunə kimi un libro olaraq düzəldərik. Özündən sonra qadın cinsində tək də olarsa, əvvəlki nit hissələrimiz necə ismə görə uzlaşırdılarsa, uno sayımız da qadın cinsinə görə uzlaşmalıdır. Uno deyil, una casa deyəcəyik. Un libro una casa. Los números compuestos con uno también pierden la o delante de nombres masculinos. Böyük saylarımız, mürəkkəb saylarımız da uno ilə olan böyük saylarımız, mürəkkəb saylarımızda da o Sözün sonundakı o düşür. Məsələn, trenta i un mil kilos. 31 min kilo. 81 pesetas. Pesetas, peseta qadın cinsindədir. Ona görə unna olaraq düzəldirik və 81 cəmdə olduğuna görə pesetas cəmlənir. 81 peseta. Ottanta i una peseta. 3 nömrəli qaydamız. La centenas təsdə 200 vənin maskulino və feminino. Səyino el nombre al ke acompaña. 200-dən daxil olmaqla 200-dən yuxarı saylarımız, yüzlüklərimiz, 200-dən yuxarı yüzlüklərimiz qadın və kişi cinsinə görə dəyişirlər. 240 kilometros. Kilometro kişi cinsində olduğuna görə dosientos. Sonu o ilə cəmlənir. 240 pesetas. Peseta yenə qadın cinsində olduğuna görə 200 tas olaraq düzəldirik. Yəni 200-də daxil olmaqla 200-dən yuxarı 300, 400, 500, 600 bu kimi yüzlüklərimiz cinsə görə uzlaşırlar. Gəlin indi miqdar sayılarımızın yazılışı və tələffüsü ilə tanış olaq. İspan dilində 0 sıfır olaraq tələffüz edilir. Sero Alta unidades, decenas, centenas ve millares olarak 4 yere ayrılıb. Cədvəlimiz. Unidades təkliklər, decenas onluqlar, centenas yüzlüklər və millares minliklərdir. Unidades. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19. 15-ə qədər fərqli sözlər olaraq, 16-dan 19-a qədər isə 10 və 6 kimi düşünə bilərsiniz. Diez, diesis seis, 16. Dies 10, diesis 17, 17. Bent 20, trenta 30, 30, 40 40. Bunların davamında videomuz olduğuna görə bu mərhələni çox da vaxt aparmaq istəmirik. Del uno al 30, si scrive in una sola parola. Deməli, 21-dən 30-a qədər 30-la -da daxil olmaqla saylarımız yazı zamanı birlikdə yazılır. Ventuno, ventidos. De 30-dan ən adelante seyibri nen dos palabras separadas por i. 31-də -da daxil olmaqla 31-dən yuxarı saylarımız ayrı yazılırlar və i bağlayıcısı ilə birləşdirilirlər. Məsələn, trenta i uno Bir növ düşünə bilərsiniz. 31-dən yuxarı bütün saylarımız 30 və 1, 30 və 2, 40 və 1, 40 və 2, 50 və 1, 50 və 2 bu tip düzəlir. Trenta e uno, 31. Trenta e dos, 32. Və digərlər də bu ardıcıllıqla düzəlir. İspan dilində 100 cien olaraq tələffüz edilir. Ancaq perro 101 sele ciento uno. 101 dediğimiz zaman artı ciento deyirik. Bakın dikkat edin. Tək 100 deyiriksə, cien deyirik. Ancaq 101 dedikdə isə ciento uno. 102 ciento dos. Ciento'nun qadın və kişi cinsi yoxdur. Xatırlayırsınızsa 200-dən yuxarı yüzlüklərimizin qadın və kişi cinsinə görə dəyişdiyini demişdik. Ancaq 101, 102, 100-ə aid olanlarda cento-nun qadın yaxud kişi cinsi yoxdur. Digərlərinin isə var. Məsələn, quinientos, quinientas, 500. Özündən sonraki isim, cəmdə olan isim. Şi cinsindədirsə quinientos, qadın cinsindədirsə quinientas. 10 milyon, 1 milyon, mil, millions 1 milyard. Deməli 1 1 milyonda 6 sıfır var. Buna 1 milyon deyirik. Mil milyonis. Bu nə deməkdir? 1000 və milyon. 1000-də 3 sıfır var, milyonda da 6. Mil milyonis. Bizim milyard dediyimiz sayı 9 sıfırdan ibarət olan sayı İspan dilində 1000 və milyon, yəni 3 sıfır + 6 sıfır olaraq tələffüz olunur. Mil milyonis. 10 milyard İspan dilində trilyondur. 10 milyon 1 milyon mil millones 1 milliard 10 billion 1 trillion Números ordinales Sıra sayılarımız. 1 nömrəli qayda: Los ordinales se usan por ejemplo para nombrar los pisos de una casa y el número de orden en un grupo. Sıra sayılarımız İspan dilində də məsələn hər hansı bir qrupda nəyin sırasını, kimin sırasını bildirəndə, evin mərtəbələri, binanın mərtəbələrini bildirəndə istifadə etdiyimiz saylardır. El ascensor se ha parado en el segundo piso. Lift ikinci mərtəbədə dayanıb. İkinci nömrəli qayda: Los ordinales se usan muy poco después del décimo. İspan dilində 10-cu sıra sayından sonra çox nadir hallarda 11-ci, 12-ci sıra sayı kimi istifadə olunur. Se suelon sostituir por los cardinales. Va adətən sıra saylarını miqdar saylayla əvəz eləməyi üstün tuturlar. Bu adətən daha çox nəyinsə il dönümündə, yubileylərdə istifadə olunan bir qaydadır. Məsələn, vivo en el decimo quinto piso mən 15-ci mərtəbədə yaşayıram əvəzinə vivo en el piso 15 mən mərtəbə 15-də yaşayıram demək daha rahatdır. 3 nömrəli qayda Los ordinales concuerdan en género y número con el sustantivo al que acompañan. Deməli, sıra saylarımız müşayiət etdiyi, aid olduğu isimlərlə cinsə görə uzlaşırlar. Məsələn, Yo vivo en el piso primero. Mən birinci mərtəbədə yaşayıram. La biblioteca está en la primera planta. Kitabxana birinci mərtəbədədir. Həm cinsə görə, həm də kəmiyyətə görə uzlaşırlar sıra sayımız. Kəmiyyətə görə uzlaşan nümunəyə baxaq. Mañana salen los primeros periódicos después de las elecciones. Sabah seçkilərdən sonra ilk qəzetlər çıxır. Las atletas españolas ahora son las quintas. İspan atletləri burada da las atletas cəm də olduğuna görə quintas olur. Atletlər qadın cinsində olduğuna görə quinta ayla sonunda Es dem şəkilsi atletas olduğuna görə də sonlaskin tas kimi İspan dilində düzəldirik. Mañana salen los primeros periódicos, las atletas españoles ahora son las quintas. İspan atletləri 5-incidirlər. 4 nömrəli qaydamız: Los ordinales primero y tercero pierden la o delante de un nombre masculino singular. Deməli, İspan dilində 2 sayımız var ki, 1-ci və 3-cü saylar primero və terzo. Bu saylarımızı biz çox rahatlıqla ismin önündə də işlədə bilərik. Əvvəlki nümunəmizdə 3-cü qaydanın 1-ci nümunəsinə diqqət eləyək. Yo vivo el piso primero. El piso primero kimi düzəltdik. Ancaq bu 1-ci və 3-cü sayları həmçinin isimlərdən öncə işlədə bilərik. Hansı halda? Özündən sonra gələn isim kişi cinsində və təkdə olsun. Nümunəmizə baxaq. Yo vivo el primer piso. Primero, primero nu, birincini, əgər ismin əvvəlinə atırıqsa, o zaman o hərfimiz düşür. Yo vivo en el primer piso. El miércoles es el tercer día de la semana. Çərşənbə həftənin 3-cü günüdür. Números ordinales. Sıra saylarımız. Primero, primera. Burada sağda yazılan A-lar, əgər özündən sonra isim qadın cinsində olarsa, dəyişəcək olan A-lardır. Birinci, primero, ikinci, segundo. Üçüncü, tersero, kuarto, quinto sesto, septimo, octavo, noveno, decimo, undecimo, duodecimo, decimo tersero, decimo cuarto, decimo, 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 decimo quinto, decimo sesto, decimo septimo, decimo octavo, decimo noveno, vigesimo. Az evvelde elədiyimiz kimi İspan dilində adətən 10. sıra sayından sonra sıra sayları çox nadir hallarda istifade olunur. 100-cü centesimo, 1000-ci millesimo. Ejercicios çalışmalarımız. 1 nömrəli çalışma. Escriba con letras. Rəqəmlə verdiyi bu sayıları hərflə yazmağımızı istəyir. Ejemplo: 9, nueve. 15, quince. 29, ventinove. 80, ottanta. 64, sessanta e quattro. Digərlərinizi isə öz öhdənizə buraxırıq. 2 nömrəli çalışma. Bu dəfə isə hərflə verdiyi, deməli, sayıları rəqəmlə qarşılığını istəyir. Scribea el numero correspondiente. Ejemplo: 12, 12. 16, 16. 56, 56. 320, 320. 94, 94. Bunun da ardını yenə öz övtdənizə buraxırıq. Escriba con letras. Bu dəfə isə bizdən ə, sıra saylarını hərflə yazmağımızı istəyir. Ejemplo segundo. B 3-cü tercera, 7-ci séptimo, 4-cü quarto, cuarta və 1-ci primero, primera. Ardını yenə özünüz yazmağınız daha məsləhətli idi. 7 nömrəli çalışma completo con premiero, primer, prima, terza, tercer, terzo, terza. 1-ci və 3-cü saylarını ismə görə müvafiq şəkildə yazmağımızı istəyir. 1 nömrəli nümunəsi: Si, estate isme prima novella. Pa lepo menni 1-ci romanımdır. Burada baxın, əvvəlki qaydada danışmışdıq ki, əgər özündən sonra kişi cinsində təkli sim olarsa, sonundakı o düşərdi. Ancaq qadın cinsində isim olduğuna görə, prima novella deyə düzəlir. 2 nömrəli çalışması. Si. Tengo otros dos hijos mayores. Bəli, iki böyük oğlum daha var. Es de SL tercero. Bu 3-cüdür. 3 üç nömrəli çalışma. Mi casa tiene solo tres pisos y yo vivo en el último. Mənim evim yalnız 3 mərtəbədən ibarətdir və mən sonuncuda yaşayıram, yəni 3-cüdə. Entonces vives en el tercero. Bu zaman onda sən 3-cüdə yaşayırsan. Yəni 3-cü mərtəbədə. Digərlərinin davamını özünüz eləməyinizi ə, məsləhət görərdik. 8 nömrəli çalışmamız: Escriba el orden del género masculino o femenino según corresponda. Müvafiq şəkildə kişi və qadın cinsində sıra saylarımızı yazmağımızı istəyir. Primer curso, 1-ci kurs idioma. Idioma sonu a ilə bitsə də istisnalıq təşkil edən isimlərimiz bir isimlərimizdən biridir və ə, dil deməkdir. Segundo idioma, ikinci dil. Ixa, quarta ixa, platoçi cinsindədir. Tercer plato. Digərlərini yenə davamını özünüz gətirməyinizi, öz öhdənizə buraxırıq. Tədqiqatlar e, deməli 4 nömrəli tədqiqatda biz saatlarla bağlı çalışmamız var. Ancaq saatlar üçün xüsusi ayrıca bir video düzəltməyi nəzərdə tuturuq. Çünki saatlar bizim üçün xüsusi bir mövzudur və ayrıca daha izahlı, daha detallı şəkildə sizə video hazırlamağı düşünürük. İndi isə sizə sayıları tələffüzlə bərabər yenidən təkrar niyeti ilə təqdim edirik. Siz də eşitliyiniz, qulaq astığınız sayları hər sayın ardıca təkrar edin. Bu video dərsimizdə bu qədər. Gələn video dərslərimizdə görüşənə qədər. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, Diecisiete, dieciocho, diecinueve, veinte, veintiuno, veintidós, veintitrés, veinticuatro, veinticinco, veintiséis, veintisiete, veintiocho, veintinueve, treinta, treinta y uno, treinta y dos, cuarenta, cuarenta y uno, cincuenta, cincuenta y uno, sesenta, sesenta y uno setenta, setenta y uno, ochenta, ochenta y uno, noventa, cien, ciento uno, ciento dos, doscientos, trescientos, cuatrocientos, quinientos, seiscientos, setecientos, ochocientos, novecientos, mil, dos mil. Vaxta dəstəy vermək üçün kanalımıza abunə olmağı və bildirimləri açmağı unutmayın.